Здравствуйте, дорогие зрители! Добро пожаловать на наш канал Уроки русского языка. Мы с вами продолжаем наши уроки, и сегодня будем разбирать 16-й урок из 2 класса новой версии. Первое задание у нас по kартинке отвечать на вопросы. Salam əziz izləyicilərimiz, xoş gəlmisiniz kanalımıza. Davam edirik dərslərimizi və indi 16-cı dərsin izahını eləyirik sizlə. Burada demək bayram haqqındadır, anaların, nənələrin bayramı haqqındadır və birinci tapşırığımız şəkil üzrə suallara cavab vermək lazımdır. Праздник мам и бабушек. Yəni, ana və nənənin bayramları, anaların və nənələrin bayramları. Başlayaq. Кого вы видите на картинке? Kimi görürsünüz şəkildə? Babuşku и мальчика. Belə deyə də bilərik. Nənə və nəvə. Babuşku и внука. Внук oğlan nəvəsidir. Və yaxud da tam cavab veririk. Мы видим на картинке бабушку и внука. Mальчик oğlandır, внук oğlan nəvəsidir. Burada daha yaxşı olsa ki, внук deyəsiz, həm də yeni söz öyrənmiş olarsınız. Babuşku и внука. Kavo поздравляет мальчик. Oğlan kimi təbrik eləyir? Babuşku. Qısaca deyə bilərsiniz və yaxud da deyə bilərsiniz. Мальчик поздравляет бабушку. Что за праздник скоро будет? Deyir, hansı bayram tezliklə olacaq? Nənələrin, anaların bayramı bizdə 8 mart qeyd olunur. Demək ki, tezliklə 8 mart olacaq. Skora праздник 8 marta. 8 martda nə bayramdır? Beynəlxalq Qadınlar Günü. Международный женский день. 8 marta это Международный женский день. Yəni bayramın tam adı belə olacaq. А вы поздравляете маму, сестру, тетю, бабушку? Deyir, bəs siz ana, bacı, xala və yaxud da bibi, nənəni təbrik edirsiniz. Əgər deyiriksə, hə, deyirik, да, поздравляем. Yox, нет, не поздравляем. Böyük ehtimal ki, hamı deyəcək ki, təbrik eləyirik. Ona görə deyirik ki, да, və yaxud da я поздравляю, mən təbrik eləyirəm, və yaxud da biz təbrik eləyirik. Мы поздравляем deyə bilərik. Zadание 2. Прослушайте, повторите. Burada yenə gördüyünüz kimi dinləmədir. Dinləmələrimiz yoxdur internetdə. Burada qulaq asıb təkrar eləmək lazım olacaq. Задание 3. Укажите картинки, названия, которые отвечают на вопрос «что». Demək, nə sualına verən sözləri göstərməliyik. Burada deyə bilərik buket, gül dəstəsidir, buket цветов. Sonra tort və burada albom, yəni şəkillər üçün albomdur da, albom для фотографий. Bir var albom для рисования, rəsm üçün albom, bir də var для şəkillər üçün albom для фотографий. Торт и букет цветов. Задание 4. Повторите диалоги вслед за учителем и составьте новые по образцам. İndi burada dialog qururuq. Yəni birinci mən bunu oxuyub tərcümə edəcəm, sonra siz də buna uyğun dialog quracaqsınız. Учительница, мы поздравляем вас. Müəllimə, biz sizi təbrik edirik. Спасибо, ребята. А вы маму, бабушку, сестру, тетю поздравили? Çox sağ olun uşaqlar. Və siz ana, bacı, nənə, xala, bibini təbrik etmisiniz. Да, мы их тоже поздравили. Bəli, biz onları da təbrik etmişik. Спасибо, вы молодцы. Çox sağ olun, sizə aferin. Так, и теперь второй диалог. Здравствуй, бабушка. Поздравляю тебя с праздником. Salam, nənəm. Sənin bayramını təbrik edirəm. Спасибо, Ильгар. Çox sağ ol, İlqar. Я сегодня приду к тебе с мамой. Mən bugün sənin yanına ana ilə gələcəm. А ты маму поздравил? Bəs sən ananı təbrik etmişsən? Да, мы с папой купили ей цветы и духи. Молодцы. Bəli, biz ata ilə ona gül və parfüm almışıq. Aferin sizə. Bu da ikinci dialogumuz idi. Burada молодцы sözü yaxşıdır. Я сегодня приду. Sonra мы купили. Поздравляю тебя с праздником. Tam bu cümlə, səni bayramını təbrik edirəm. Gözəl ifadələr var, cümlələr var. Mütləq uşaqlarla praktika edib öyrənin. Укажите соответствие. Uyğunlaşdırmaq lazımdır. Bu dəfə bizdə sifətlərdən böyük sözünü veriblər. Большой. Большой böyük deməkdir. Biz baxaq ki, большой hansı cinsdədir? Axırı oyla qutarır, kişi cinsdədir. Buradakı sözlərdən kişi cinsi olan sözləri götürüb istifadə eləyəcəyik. Məsəl üçün, большой buket deyə bilərik. Böyük gül dəstəsi. Sonra,
Rubaşka, mayka bunların hamısı qadın cinsli deyə bilmərik. Plati orta cinsli deyə bilmərik. Большой albom deyə bilərik. Albom m ilə bitir, samitlə bitir və kişi cinsli. Onu biz istifadə edə bilərik. Çısı ı ilə bitir, istifadə edə bilmərik. Və burada pidjak. Biraz uzun olmadığı üçün mən pidjak götürürəm. Həm də kakras kişi cinsli. 3 dənə söz uyğun olsun, 3'ü yox. Kimsə orada burada misal üçün plaş da götürə bilər. Plaş, palto bunlar daha çox uzun olur. Bizə kişi cins söz lazımdır. Burada pidjak götürək. Большой pidjak. Böyük pencək. Yəni bu üç sözü götürdük. Buket, albom, pidjak. Большой sözündən istifadə edə bilərik. Запишите элементы буквы Т. Bugün T hərfidir. Вот, большая T, маленькая T. Bunu yazırsınız. Bu balaca T'nin uşaqlar çox vaxt Azərbaycanın M hərfi ilə çaşdırır. Ona görə diqqətli olarsınız ki, bu T hərfidir. Böyüyünü bir sətir, balacanı da bir sətir yazarsınız. Bu qədər bu dərsimiz. Demək, biz gələn dəfə artıq 17-ci dərsi keçəcəyik sizinlə. Ümidvaram sizin üçün faydalı oldu. Suallarınız da olsa mütləq yazıb soruşarsınız. Sağ olun, gələn görüşənədək. До свидания, ребята. Увидимся на следующем уроке. Всем хорошего дня, всем удачи, всем пока.